Cəlilabadda dayanıb ki, vətəndaşlara baxsınlar. Bu pul hara gedib ki, bunlar deyir ki, bizim cibimizdən çəkirik. Dövlət bizə pul ayırmayıb. Onda pul nədən deyirlər ki, nə qədərdən deyirlər yığışanda, elə az qalar. Çəkək bu turbalarla qazır. Cəlilabad rayonunun Cavadxan küçəsinin bir qrup sakinləri etiraz edib. Kanalımız xəbər verir ki, onların etirazına səbəb yaşadıqları ərazidə qaz xəttinin çəkilməməsidir. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Daha ətraflı onların öz dilindən eşidək. Deyir ki, dövlət bütçəsindən bizə pul ayırmayıb, bizə cibimizdən çəkilir. Bu yaxşı bizim hörmətli prezidentimiz deyir ki, mən neçə milyon pul ayırmışam, Cəlilabadda dayanıb ki, vətəndaşlara baxsınlar. Bu pul hara gedib ki, bunlar deyir ki, bizim cibimizdən çəkilir, dövlət bizə pul ayırmayıb. Onda pul nədən deyirlər ki, nə qədərdən deyirlər yığışanda, elə az qalar. Çəkək bu turbalarla qazır. Turba deyir, yox, turba nə qayraq yox. 700 metrə turba nə daxil edir? Yaxşı adam yoxdur ki, çıxa o Xəzər Təbiyyət, olan sözləri onlara deyək. Ən geridə qalır, gec kasıb su sizə çəkməyəm mən qazıqı. Pülü gətirdik, pülü də hardan tapım, onlara sual verəcəm, mən pülü hardan tapım. Vəzifəsinə güvənir, hamı deyir ki, şeydir, prezident bizə pul ayırmır. Kasıb babasını əsgər aparır, deyər ki, kasıb özü qalır. Kasıb dedim, gətsin adama uşaq pulu versin, desin, gəl adı ona. Heç nə vermirlər, mən dəşdən sağını neyə saxım. Pül gətirir, şeydir, 15, onu mən verim, şeydir, qazdı özüm çəkib. Yaxşı qazı yazanın et gəlib alıb aparacaqlar, ayda pulan qələr yazıb gəl qaz pulu burada. Heç onda deməyəcəklər ki, bunu sən özün çəkib. Kanal 13 olaraq məsələ ilə bağlı Azərqaz Tesisalat Birliyinin mətbuat xidmətinin rəisi Eldəniz Vəliyevlə əlaqə saxladıq və o bildirdi ki, qaz xətlərinin çəkilməsi işləri müvafiq qrafika uyğun aparılır və sözü gedən əraziyə də qaz xətləri mərhələli şəkildə çəkiləcək. Sokar Azərqaz İstehsalat Birliyi regionlarda qazlaşma prosesini davam elətdirir və bu mərhələli şəkildə həyata keçirilir. Çünki bu qazlaşma prosesi birliyin daxili imkanları hesabına həyata keçirilir. Bu baxımdan mərhələli prinsipi qorunmalıdır. Söz gedən sakinlər Cəlilabad rayonunun Cavadxan küçəsinin sakinləri ilə bağlı məlumatlıyıq. Biz də onlara dəfələrlə bildirmişik ki, siz mərhələli şəkildə qazlaşmanı gözləməlisiniz. Yox, əgər bu mərhələni gözləmək istəmirlərsə, onlar müvafiq sənədlərlə müraciət eləmədilər Asan Kommunala, Asan Xidmətə. Ondan sonra texniki şərt almadılar və lisenziyası olan podrası şirkətlərlə anlaşıb, öz vəsaitləri hesabına həmin deməli küçənin massivi qazlaşdıra bilərlər. Yox, əgər bu vəsait bu məsələ onları qani etmirsə, onda mərhələli şəkildə qazlaşmanın deməli növbəsini gözləməlidirlər.